Merhabalar değerli izleyicilerim, hoş gördük sizler, necəsiz? İnanın ki, çox soyuqdu, çox dağlar aşıb gəlmişi bilirsiniz hələ. Az qalma, gəlir mi o sizə? Özü bilirsiniz kimdən? Gəl, gəl görək, gəl. Gəl görək də onu da gördük, soyuqda necəsən? Ürəyim, xoş gördük sən də bir daha. Artıq görürlər izləyicilər bir yerdə. Beraber çalışırız. Biz Mehin Hanım'la inşallah iş kururuz. Yani iş işler gelir. Bütün toylarda bir yerdeyiz. İnşallah. Biz izlemede kalın. Bəli. Peşkom gedeyim. Olsa çatırıq da burada. Ara geçsin. Hadi sen hele bak.